Hoş gəlirsiniz, bayramınız mübarək. Salam, sizlə danışırdım. Nə tərsiniz, sağ olun, sağ olun. Xoş gəlirsiniz, bizim kəndimizə, kəsəyimizə, Allah canınızı sağ eləsin. 100 yaşlı məlik, salam, salam, xoş gəlirsiniz. Salam, nə tərsən? Nə tərsən? Yaxşıdan tanıyırsan məni? Tanıyırsan məni? Qoy aşkın çağırın tanı. Hə, indi tanıdın. Hə, daha güləndə bildim ki tanıdın. İşiniz, gücünüz çox gözlədiniz. Mən üzrə hesab edirəm, sağ olun. Mən bağışlayım, çox gözlədiniz. Çünki başqa bir iş var idi. Adam var idi, onunla. Baxın, bir şey görün. Hani, sen kesin vardın. Kala baxa. Bağış ha. Dur, bağış da gel, ama ne yok? Bu da bu yaşlılara Hə, bax elə, o birisini də çək, bunu da çəkə bax. Gözləyin, buyurun. Qoliyevəl Hamid. Minnətdar Bel Hamidə deyib ondan sonra. De, baba. Danışmaq istəyirsən mi? De. Nə ürəyin istəyir? De. Mənim onun gəlinim var, ilhamı. Allah Ta'ala ona ömür, can sağlığı versin. Amin. Məni saxlayan, məni dolandıran, məni qucağına alın. Uşaq kimi ikimizdən ilhamədir. Maşallah, maşallah. Allah, mən elə bilirəm, körpə uşağıyam, bax, mənə elə baxır. Məni elə saxlayır. Çox sağ olsun. Vaxtı yələndə qoyacaq. Var niyə kimiz edir, gəndirik, gətiririk, yarına, yadırırlar. Allah üzrə verir. Allah balalarının başından döyüşür. Əysi eləməsin, evindən, eşiyindən. Allah üzrə, hər gəlinin işi döyür. Buradan düşə efirə bu sözüm. Ay gəlinlər, belə qaynata saxlayın, belə qaynana saxlayın. Gəlin belə olar. Xətrinizə dəyməsin, ev onu hamınıza deyirəm. Kim mən xoşdur, götürsün, ev xoşdur, deyir, su içsin. Mən qoturan yerində. Burada Sərxan məni öldürür, deyir, qalın məni tərifləmir. Ana, sağ ol. Bilirsən, bilirsən nətəridir. O düşdüyü yeri yandırar. Qıraqdan gəlməklə evdəkinin yükünü heç kim çəkə bilməz. Gəlirsən, bir saat oturursan, day nətərisən, budur, odur, durub gedirsən. Amma yükü çəkir. 100 yaşına çatdıran o kişini odur. Vəssalam, budur. Bir Allahdır, bir həkimimizdir, bir odur. Allah sizə dəyməsin. Kəndimizin həkimi Nahidə xanıma da sağ ol deyirəm. Bu işlərin başındadır. Həmişə maraqlanıb, həmişə səndən razılıq eləyib, gəlib də, gedib də. Rəna həkimdəki dədəmizdir deyib kirim. Allah hamısını canını sağ eləsin. Allah prezidentimizi canını sağ eləsin. Hamılıqla seçirik, dəstəkləyirik. Allah o gün eləsin ki, biz onun seçkisinə gedək, onu bizə qismət eləsin. Amma siz... Allah eləsin. Və indi siz nətər vermək istəyirsiniz seçkini? Səsi nətər vermək istəyirsən? Əla. Elə mi? Yaxşı. Hə, qəşəng. Allah canını sağ eləsin, ömür düzü eləsin. Bu jurnalist pulunu mənə verin, dana hansı mısın? Kim danışdır mənə idi? Sən gedəndə pulunu mənə verin. Mən bir yerdə oldu. Hə. Mən əslində özüm ikinci qrup Qarabağ əliyəm. Hə, Allah saxlasın. Təbəratı ilə deyib mən, hamısını. Bəli, həm şəhid qardaşıyam. Allah rəhmət eləsin, torpaq. Özüm Xocalı Soyqırım, tanıtma, ictimai təşkilatı. Jurnalist, bura gələn jurnalist. Sizi çəkən, ekrana çəkir, televizora çəkirlər. Çəkir? Hə, çəkir, danışdıqların hamısını çəkir də, hə, mən zübə. Özüm Xocalı. Soyqırım, tanıtma, ictimai təşkilatı, Reyganlı Sədriyəm. Dünən biz Rəna həkimin yanında olduq. Rəna həkim sağ olsun. Yəni, bizim rayonumuzun o xəstəxanası, yəni bizim həkimlər, bizim şəhid alilərinə, bizim müharibə veteranlarına, Qarabağ alilərinə yaxından çox böyük kömək edirlər. Dayaq olurlar. Biz özümüz, şəxsən mənim özüm bir neçə dəfə baş həkimin yanında olmuşam, Rəna həkimin yanında olmuşam. Lazım olan bizim əllərimiz var, veteranlarımız var. Onlara, yəni həkim verib getmişik, onları yoxlatmışıq və baxıblar. Biz siz də özləri belə bir briqada yaradırlar. Gedirlər xəstələrlə maraqlanırlar, yaşlı insanlarla maraqlanırlar. Əsas, dünən biz Rəna həkimlə bir yerdə olanda bizim şəhid anası var, Qarabağ döyüşçülərimiz var ki,
onlar bu brigada ilə biz gedib onları maniyədən keçirtməli idik, yoxlamalı idik və bu həkimlə baxmalı idik. Orada Rəna həkim dedi ki, biz bilmirdik həqiqətən də. Bizim dedi bir ağsaqqalımız falan yerdə var, 100 yaşı tamam olur. Hə, çömürətlə bir yaşı yaşı daşlar. Onu da gedib yoxlamaq lazımdır. Əslində, bax, mən jurnalist deyiləm. Mən bəhrə deyim. Bəli, bəli. Yəni bu, inşallah bu çəkiliş, burada efirə də veriləcək, bu çəkiliş internet saytlarına da qoyulacaq. Hansı kanal? Farmasiya kanallarında indi onu xəbər eləyir. Burada ağsaqqalımızın bizim, nətər deyim, biz belə insanlardan dərs aldıq, belə insanlardan örnək aldıq, biz də getdik vətən uğrunda, torpaq uğrunda döyüşdük. Ağsaqqalımız 41-45 uğrunda gedən döyüşlərdə iştirak edib. Onda o bizim vətənimiz idi, bizim millətimiz idi. Qəhrəmanlıq göstərib. Ağsaqqalımızın görüşünə bizim həkimlərlə bərabər bir yerdə Qarabağ döyüşçüləri də gəlir. Nofəl. Heydar. Sağ olasın. Sağ olun. Heydar buradaydı. Bunu çağırdı. Sağ olun. Sonra bizim Qarabağ əli var, Heydar. Kimin ağsaqqalımızın görüşünə gəlib. Mən şəxsən bugün fəxr edirəm. Sizlərlə, bu ailə ilə. İndi ağsaqqalın özü dedi. Yəni bunun yolu ola bilərdi. Kimləsə qıratan işlər. Allah təala hər bir ailəyə belə bir gəlin qismət eləsin. Amin. Hər bir ailəyə belə sizin kimi evlad, nəvə, nəticə qismət eləsin. Şəxsən mən sizlərə təşəkkür edirəm. Çox sağ olun. Mən bugün bizim rayonumuzun baş həkimi olan Rəna həkimə çox təşəkkür edirəm ki, bugün bizi də bura dəvət elədi. Kim biz gəldik, belə bir ailə gördük. Belə bir ailə ilə tanış olduk. Vətənpərvərlik ailədən başlayır. Bizim ağsaqqalımız görün nə qədər vətənpərvərdir ki, bayrağı, Azərbaycan bayrağı başın üstündədir. O tərəfdə yataq, yatdığı yerdə olmuşdur. Mən qapıdan içəri girəndə birinci ona baxdım, elə o məlum oldu ki, bu ailə vətənpərvər ailədir. Deməli, bu ağsaqqalın o qədər vətənpərvərlik var ki, bugün bu ailədə mehribançılıq birlik var. Biz bu qapıya girəndə burada insanları görürük. Bugün nə qədər adam var burada. Knyaz həkim gözəl həkimdir. Bu həkim gözəl insanlardır. Bugün gəlib ağsaqqalı maniyə elədilər, ziyarət elədilər. Yenə mən uzun ömür, can sağlığı arz edirəm. Bəlim toxunduq, qarşıdan rezin teşkiləri gəldi. Bizim hər birimiz bugün birgə ali baş komandanımız olan İlham Əliyevə səs verməliyik ki, o bizim həqiqətən də yenilməz vətənpərvər ali baş komandanımız və prezidentimiz. Biz də bu, indi baxırıq internetlərdə, məsələn, müəyyən şeylərdə gedirlər, otururlar xaricdə, müəyyən o çirkin işlərlə məşğul olurlar. Onu demişəm ki, gəlin, Qarabağımıza da deyilin, gəlin, bir olun, yoxsa hərəsi bir dərəfə parçalanıb, üzr istəyirəmək hər birimizdən. Gedib alçaq-alçaq hərəkətlər eləyirlər. Devlətimizə qarşı, millətimizə qarşı eləyirlər. Onu bir dənə bizim ali baş komandanımıza görə, prezidentimizə yox. Onu xalqa eləyirlər. Xalq. Biz prezidentimizi dəstəkləyirik. Və buna da bir əlli yox, min əlli. Bəli. Bəli, biz dəstəkləyirik. Onun arasındayız. Xaricdə gedib o müəyyən o dinlərə, müəyyən qüvvələrə xidmət edən insanlar bilsin, anam, sizin bilsin ki, Azərbaycan xalqı, Azərbaycan xalqı bizim prezidentimiz İlham Əliyevə dəstək verib, arxasındadır biri. Dayaq olsun. Amin. Allah ilhamını da canı sağ, ömür uzun eləsin. Amin, eləsin. Ağsaqqalın bayısıdır. Bir bazıları var, Mədinə xanım. Allah boş olanı demir. Çəkilişə bax. Hə, ora bax, sözünü de, qardaşına nə arzuluyorsan, nə istəyirsən? Qardaşım arzuluyuram. Ora bax, ora. Gələnlərin canını sağ eləsin. Allah adına bütün eləsin. Mənim qardaşımız deyib gəliblər, Allah uzun ömür versin gələnlərə, can sağlığı versin. Sağ ol.
Sağ ol. 45-ci il müharibəsini eləyib. Gəlib burada da nə qədər çalışıb işləyib. Onu özü bilir, özündən soruşur. Müharibədə bir dəfə olmuşam. Çox sağ olun. Bunlar müharibə də bir dəfə də qurtardı da. 5 dəfə müharibə də. Canan sağ olsun. Mənim Rəna həkimə hörmətim hava. Zəng elədim boşdan, dedim mənə bir nömrə verin də həkimlə əlaqə et. Gördük bir qadın. Dedim ki, zəng elədim, dedi ki, düğündən sonra sənin dərmanın üstündə qalsın ki, dedim, gedim görüm bu həkim bir nədir, nə formadadır, nə sifətdədir. Getdim, girdim içəri, məni tanımdım. Mən də bunu tanımıram. Elə gözləyirəm ki, burdan bir səs çıxsın, səsi tanıyacaq. Dedim, Rəna xanım. 8 aydır bana beni görmeden, benden bir manat almadan, bir telefonuna bir manat geldi. Bana dedi, hastasın otur yerine, dedim abi, gideceğim kurtardım, ben damlıyorum. Neyse, gittim, benim üçüncü adam gittim. Neyse, terfiler sağ ol, onu bizden aldım. Derdiye, sahiye, hele bir adam gelmiyor. Böyle rehber gelmiyor. İnan, Seyit Yusuf Ağa'nın adası, şöyle çıktım. Cemaatdan dedim, ha cemaat, kim gireyə gəlib? Dedi, hamı təşəkkürə gəlmiş, nəfər gələ bilər yönə gireyə. Bu adam saat 8-də işində. Nəysə, onda mən də sahib bir fikrimi deyimmi, nazir? Dedi, deyil. Dedim, sən onda parça sevindən gələviyə gir. Bərdə cemaatın hərəsinə bir dəsim al. Onu ne edirlər? Ha, bu lazımdır. Ora kim gəlsə, özü qazanır, öz qazancını yeyin. Ay, doktor. Azadlık, azadlık Allah tek, eyleşip öz yerinde, yerin göğün nuru var peygamber gözlerinde, sadeliğin nur saçır, ezemeti derinden, gedir polat çininde, kepez koşkar boyda yük, dede Heydər Atatürk, ümit körpüsü üstte, dayanmıştır inanla, anla bu hakikati, anla iqafil anla, nicat verecek halka, dede Heydər Atatürk. Sen babanın neyicen? Sen babanın neyicen? Nəticəsi. Səndi. Səs belə çıxacaq. Bu üç rəngli bayrağın gözünün işığıdır. Azadlıq yağışından doğan göy uşağıdır. Üstündəki ay ulduz gəlir mənim qoşuma. Ay üzüyə bənzəyir, ulduz onun qarşısına. Bu üç rəngli bayrağın təsəllidir, dayaqdır. Yolumuzun üstündə işıq saçan mayarı bölgəyəcək. Sağ ol. Sağ ol. Ömrüm bir şey. Alas nəvələr nəticə olacaq ayrı ki var. Ayçi sən deyir. Allah'ın ağzı. Nəvəm 27, nəticən 45. Nəvəm 27, yox, nəticən çox. Çox. Neçədir? Dəqiq deyil. 50 nəvən var. Ha? 50 nəvən var. Elə mi? Onda 50-ni də yarı bölə 25-də nəticə eləyək. Yox, 45. 45 nəticə. Ha, maşallah, daldan gələn nə xalir? Allah sağlasın. Çox güzəl. Yerini bilirlər. Buradakı hanım söz toxumuyor. Oğlan, hanım da mən deyib danışdır. Ne? Şiiri. Buyur. Sən ölməzsən dahisən, xalqın üçün əzizsən, sən bir bulaq suysan, sən sudan da durusan, ay baba, Məcid baba. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Əziyyətlər çəkmişəm. Ailəsindən çox razı qaldım. Müharibə baxdım. Allah üzrünə versin. Ayda bayıdan, sağ ol. Çox gözəl ailə, çox gözəl, vətənpərvər, mədəniyyətli. Sürsevər, hər tərəfli bir sözü. Çox razı qaldım. Bir epizod danışa bilərsən mi müharibədə? Baba. Hə. Meşoğa götürürdük, gəydirdik. O düzlərdən şıbdılıyıb gətirirdik. Əzirdik, döyürdük, özümüzə uzun yığırdıq. Onu da çox vaxt əlimizdən al tökürlər o küləşin içirə. Allah Teala elə günü göstərməsin. Allah Teala həmişə xoş gün, xoş arzu eləsin.
Allah başımızın üstünə əsiy eləməsin rəhbərliyimizi. Prezidentimizi. Bugünkü gördüyümüz valla yola çıxa bilmirdik. Onun hesabınadır. Evdən çıxanda deyirdik qoyun işıqlaşsın. İndi maşına oturur uşaqlarımız Rusiya, Rusiyadan bura. Dünyanı ayağının altına alırlar. Heç bir şeydən də bizə deyir ki, ehtiyatlı olun. Maşının rolunu gözləyin. O sömbürü yerə tökülən sömbürü yığar da onu alıb bizə alıb tökürlər o sahəyə. Hələ bax var idi. İndi Allah əmləmanlıq eləsin, Allah xoşbaxtlıq eləsin, Allah prezidentimizə can sağlıq versin. Amin. Amin. Qoy, hökumətimiz daha da yaxşı, qüvvətli olsun, cəsarətli olsun. Maşallah, elə cəsur oğlanlar əmələ gəlib, elə müharibə veteranlar əmələ gəlib, elə belə nə bilim, yilisim oğlanlar əmələ gəlib ki, baxırsan ki, deyirsən şükür, ilahi, bir gününə çox şükür. Onun hamısı böyüyümüzdən, rəhbərliyimizdən, cəmatımızdan, yeyilən o analardan, analardan, nə bilim, ey anaları Allah canını sağ eləsin. Ana, əsl ana, təmiz ananın balası, giliz olmalı, giliz. Ay ayrın 18-də mənim 100 yaşım tamam oldu. Sənin 100 yaşın Azərbaycan Cümhuriyyətinin 100 yaşından üst-üstə düşür. Hə, 100 yaşı. Hə, 18-i. Hə, bəli, o günü biz qeyd eləyəcəyik. İnşallah prezidentimiz də bilər, bax, bula çəkilişlər baxılacaq da, YouTube-a da qoyulacaq. Hər kəs sənə o qədər təşəkkür məktubu gələcək. O qədər həddindən artıq. Nə lazım olsa, bircə dənə zəngi. Hər bir şeyi yoluna qoyacaq. Sağ olun, çox sağ olun. Nə istəyirsən bizdən, nə deyirsən, hamısı gözümüz üstə. Sizlərə can sağlığı uzadandır. Allah oğlanlarının canını sağ eləsin, gəlinlərinin, nəvələrinin. Səni onlar əziz tutub ki, Məcid dayı, biz də sənə əziz tutmuşuq. Yəni, onlar səni ucuz tutsa, tam reallıqdır, ə? Biz heç vaxt gələnmər, çıxanmar bulanır buralarda. Ailə mədəniyyət. Düz, çox düz. Gözümdə tutulmadır. Bilirsən nətər idi. Ayrı, əyək üstə, mənim dilim duzlu deyib, burada səfiyyərdən yoxdur ki. Fərhan, Fərhan, gəl bura, gəl orada dur. Belə qardaş, Fərhan da gəl. Ayda xanım, mən istəyərəm qulağa. Buyurun, buyurun, eşləyin. Məcid ki, bizim qəhrəman babamızdır. Bəli, çox, bir çox olmalıdır. Bir şeydə səs çatdırım ki, Məcid babanın oğlu Tərxan, Quliyev. Namik də var, oğlu. Bəli, Namik. İlxan. İlxan. Mən əsas Tərxandan danışmaq istəyirəm. Niyə? Ona görə ki, mən Tərxandan döyüşlərdə bir yerdə olmuşam. Elə mi? Nə danışır? İndi tanıyırsın. Ay Allah, nə gözəl. Yox, tanımaq dəyəndə dəyişmişik, görünəkəldir. 4-5 ildə biz birimizi görmürük. Bugün Quliyev Tərxan mənim bölümdə olub, mən bütün komandiri olmuşam. Siz inanın ki, bu kənd, bu ailə Tərxanla fəxr eləyə bilər. Tərxan bizim qəhrəman qardaşımızdır. Tərxan elə belə oğuldu. Tərxan döyüşüb. Meydançay əməliyyatında Tərxan iştirak eləyib. Yanışaq. Kəlbəcərin 94-cü ildəki 14-16 kəndi alındı, Tərxan olan iştirakçısı olub. Yanvar ayın 18-i mən yaralanmışam, 3 saat məndən sonra mənim qardaşım şəhidim. Mənim qardaşım Tərxan gəl çıxardı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən bugün... O nədər deyim, məndə olan sevinç gəldi üst-üzə düşdü. Gün, bu alə deməli Sərxan aləsiymiş. Bu qəhrəman ata Sərxan atasıymış. Gün, bəxilə mən söhbət elədim, bu vətənpərvər alə. Sən deməli Sərxan bu alədəniymiş. Sərxan, mən sağ uzun ömür, atalar uzun ömür, can sağlar. Siz inanın ki, bu alə çox qəhrəman alədir, çox vətənpərvər alədir. Mən şəxsən sizlə fəxr edirəm. Tərxan bizim qəhrəmanımız, bizim o fəxr edirəmiz olanlardandır. Mən istəyirəm Tərxan qardaş bizi axtarsın, gəl rayonda görüşək. Tərxan döyüşüb,
müharibə veteranlığını ala bilməyib, inşallah onu da alar. Yəni devlətimiz Ali Baş Komandanımız belə bir qərar verib, inşallah onu da alarsa. Mən yenə Sərxan mənim qardaşımdır, səngər döyüşümdür, səngərdə çörək yeməyəm. Yaqın ki, siz də qəbul eləyəsiniz. Sərxanın atası kimi, mənim də atamı mən təbrik edirəm. Sağ olun. Uzun ömür can sağlığa arz edirəm. Çox xoş gəldi, bizə nə qədər sevindir, valla. Aqsaqqalımızın bir evladı kimi, Rəna həkimə, bu həkimlərə çox-çox təşəkkür edirəm. Siz olmasaydınız, bugün birbirimiz bəlkə də tapa bilmədik. Gözəl məclisdir. Sizlərə təşəkkür edirəm. Həkimlər, sizlərə təşəkkür edirəm. Allah sizləri var eləsin. Allah təala sizləri xalqın üstünə nəsib eləməsin. Var olun. Siz bu birinci ailə deyil, ikinci ailə deyil, üçüncü ailə deyil. Bütün o bizim xəstələrimizin şəfa verirsiniz, onların diləyinə çatırsınız. Yəni bu bizim gözümüzün qabağındadır. Onu biz deyirik. Biz şəhər tezənən şəhər ailəsi var idi, şəhər anası. Getdik onun ziyarətinə, onun yoxladılar həkimlər. Yəni bizim Qarabağ döyüşçülərimiz var, getirilər onlarla görüşdülər, onları yoxladılar. Bu birinci səfəm deyil, bir neçə dəfələrlə. Mən çox təşəkkür edirəm. Çox sağ olun. Yəni bu ailənin bir evladı kimi. Mən bu kişi ilə səngər çörəyi yemişəm Sərxanla. Mən özümü bu ailənin üzvü hesab edirəm. Allah o gün eləsin ki, Qərəbədə bir yerdə olun. O gün alqışlayaq. Qələbəmizə çox az qalır. Allah o gün eləsin. Qələbəmizə çox az qalır. Bizim ailə baş komandalarımız xaricdə çıxış eləyəndə bütün o devlətlərin orada nümayəndələri var idi. Orada o sözünü dedi. Dedi ki, əgər bizim torpaqlarımız sülh yoluna qayıtmazsa, 2-ci aprel döyüşləri təkrar olacaq. İnanın, onlar əgər bizim torpaqlarımızı sülh yoluna verməsə, aprel döyüşləri onlara muşluluq olacaq. Həqiqi muşluluq olacaq. Yəni bu 2-ci aprel döyüşü elə olacaq ki, erməni bizim düşmənimiz, yəni ömür boyu peşman olacaq. Bizim elə bir güclü ali başkomandanımız var, güclü ordumuz var, biz tez-tez əskərlərlə görüşürük. Ali başkomandanımızın ətrafında birləşək, torpaqlarımızı azad edirik. Allah Allah. Amin. Aprel döyüşlərində qardaşım oğlu orada sulucbadaydı. Allaha and olsun, siz indi mən tanımısınız, kət cəmaat tanıyır. Onlara qazanlarla yeməkləri, şirniyyatları, nə varsa, şokoladları götürürdüm, baxırdım ki, bir dəstə bir 15-20 nəfər deyə o təpənin başında təlim keçir. Ədə, day, balay, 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 sağ canım qurbanı, o saldatları yiyək, xalatı, ədə, gəl buraya, yaxşı təlim budur. Seyyid Yusuf ağanın cəddi haqqı, bax, bax, bu çörək haqqı, halal xoşlar olsun. Hamısı bütün o çastı. Balacasından bu dönə qaydırdım, komandirlərini çağırırdım ki, gətirmişəm, sənin payın durur. Uşağın payını vermərəm sənə, sən yeyirsən, varıldı. Gəl, apar, ye. Hamısı yeyirlər də, oraları bu dəqiqə, göz yumru, geçsəm, qarışma qarış tanıyaram. Allah Allah, çox sağ olun. Hə, onlar gəldi saldıqlarda, qarşıladım da, qəşək yola saldıq da. Yəni onu gördük, o döyüş, oranı mən gedib görmüşəm. O Füzuli bölgəsini, nə bilməyik, həftənin bu başı da orada idim, o başı da orada idim. İndi ki, Sərxanla tapışırsan, belə bir gündə tapışırsan, Allah o gün eləsin. Bu indi bilirsən, bir dəf halını alıb, veteran. O müəyyənlərində doğrudan veterandır. Amma məyyənlərində, nə bilim, mən təmizin deyirəm, məyyənlərində bir ideal hal kimi gəlir. Bəli. Əgər bugün siz onun şahidisiniz ki, sizin qardaşınızın meydini bu oğlan oradan çıxarırsa, oradan götürübsə, o giroy verməyibsə, buna doğrudan qəhrəmanlıq düşür. Buna veteran düşür. Mən ona. Söhbət mənim qardaşımı çıxartmaqdan getmir. Mən onu demədim. Yox. Yəni bizə yapışdı o, yapışdı. Sərxanın, onu deyirəm. Bəli. Sərxanın döyüşü olaraq. Sərxan döyüşür də. Döyüşü olaraq. Özünün qəhrəmanlığı var. Qəhrəmanlığı da. Allah bəli.
Biz Allah'dır beləmiş, nelədir, hoş oldu. Dururam, hamısı durur. Hamısı durur. Gedəndə birini verəsən mi bana para? Eşiyərdə verirəm. Ey hamısı yaxındadır, ey ha. Hamısı yaxındadır, ne var? Maşallah. O zaman hemen biz geldik. Ben ara dedi, bu soru biraz beraber var. Korku kesende. Cemedin enes, soruna cene bu. Yavaş yavaş. Allah hayırlı uğur eylesin. 110 yaşını yaşayak, görek, bakak. Allah hoş eylesin. Pardon dayı. Ona bir bıçak ver ona acı. Sen gelme. Kes bol boş kaba. Hadi safik de ver. Hoş gelsin. Ya hadi bakalım. Görün. Tok aç. Ye, senin gibi ye, ye, yarısını ye. Hamsını. Her şeyin görün. Hə, sağ olun, sağ olun, sağ olun. Gəlin gətirin çaylarımızı, verin hamımızı çək. Olar mı? Sovetdən alacağım, it doyuzurum mənə, qızlar.